Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Departamentinin hidrometeoroloji müşahidə şəbəkəsi yenilənir. Bu avtomat meteoroloji stansiyalar bizdə Finlandiyanın Vaisala şirkəti tərəfindən yəni ki, müqavilə bağlanılmışdı, tədricən o cihazların alınmasına başlanmışdı və artıq Azərbaycan ərazisində 68-ə yaxın avtomat meteoroloji stansiyalar quraşdırılmışdı. Bu cihazların üstünlükləri nədən ibarətdir? Bu, birbaşa insan müdaxiləsi olmadan avtomatik olaraq havanın o müəyyən parametrlərini ölçərək mərkəzə ötürür. Yəni, bu proqramlaşdırılmış bir, belə deyək, sxemdir. Onun əsasında hər 10 dəqiqədən və yaxud da 1 saatdan bir o məlumatlar yenilənir. Yəni, biz əvvəllər müşahidəçilər hər 3 saatdan bir müşahidələr aparırdısa, artıq həmin o avtomat meteoroloji stansiya vasitəsilə hər 10 dəqiqədən bir və yaxud da o proqramdan asılıdır əlbəttə ki, onlar yenilənir.